Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Ayağını əsir edib, qatavra düzdürər fələk. Və isət, Peyğəmbərə peyğəmbərlik verilməsi. Bunu cürbəcür təqdim eləyiblər bizə. Bir dəstə adam belə təqdim eləyir ki, bir dəstə. Ki o zaman ki Hazreti Peygamber'e peygamberlik verildi Hira mağarasında ve hemen gün hansı gündü ilk ayenin ona nazil olduğu gün. İlk aya Allah Teala ne gönderir? İqra, oxu. Bismi Rabbik, Rabbimin adıyla. Ellezi halaqa minalıq. Təsəvvür elə Allah-u Teala Peyğəmbərə birinci deyir oxu, heç bir kitab verməyib ona, heç bir yazı verməyib, Allah-u Teala deyir onu oxu, nə oxuyum? O Rəbb, Rəbb adı ilə başlayır, yəni təfəkkürə dəvət eləyir səni, Rəbbün adı ilə oxu. Rəbb nədir? Əlləzi hansı ki, xaləqə min ələq, səni ələqdən, laxtalanmış qandan yaratdı. Səni aparır təfəkkürə. Əgər sənin Rəbbün haqqında xaliqın, Allahın bir Rəbb adını çəkir, bir xaliq adını çəkir orada. Xəlq elədi səni, Rəbbün. Özdə nəydən, laxtalanmış qandan birbaşa aparır səni anatomiyaya, səni birbaşa bağlayır sənin özüvə, səni gör nədən yarattı. Özdə ələq, laxtalanmış qan, heç yaxçı söz də demir. Düşündürür səni ki, sən dünyanın əşrəfisən, görsən haralardan gəlib çıxmısan, hardasan, kimsən, hara gedəcəksən, istər-istərməz insanı düşündürür, ona görə iqra ilə başlayır, oxumaqla başlayır, təfəkkürlə başlayır və ilk mesajı da budur ki, dinimiz təfəkkür dinidir. İnsan məntiqli olmalıdır, insan təfəkkürlü olmalıdır, sağlam düşüncəli olmalıdır. İslamda sağlam düşüncə şərtdir. Ona görə Peyğəmbərimizin möcüzəsi sözdir. Söz insanı düşündürür. Söz əhli bir başqa olar. Söz əhli sözü tutarlar. Qəlblərinə düyün düşər olar əqidə və öz əqidələrində möhkəm deyənərlər. Çünki bir şeyi məntiqlə qəbul ediblər. Digər peyğəmbərlər elə möcüzə göstəriblər ki, insanlar o möcüzəni görüb inanıblar peyğəmbərlərə. O peyğəmbərlərə möcüzə ilə iman gətirən insanların imanı o qədər də möhkəm olmayıb. Bir başqa sehir görəndə ondan çıxıblar. Sözün möcüzəsi digər möcüzələrdən fərqlidir. Digər möcüzələr möcüzə göstərən peyğəmbərlə çıxır gedir peyğəmbər gedəndə. Amma söz möcüzəsi qalır peyğəmbərimiz getsə də möcüzəsi durur və hələ də insanları nə edir heyrətə salır.